Salam değerli dostlar, hər birinizi xoş gördük. Gününüz, həftəniz, dövranınız xoş gəlsin. Qəlbinizə fərah gəlsin, fərahlıq gəlsin, rahatçılıq gəlsin. Ətrafınız gözəl enerjiyə bürünsün. Təbiətin o gözəlliyi sizin olsun, nazu nemətlər sizin olsun. Həzrət Peyğəmbərimiz deyirdi ki, meyvələri öz mövsümündə yiyin. Öz mövsümündə elə meyvələri yiyəsiniz. Bəzən ifrat dinə varanlar, ki nəfsdən filandan danışırlar. Amma Allah bizə qarşımıza çiyələk çıxardıbsa, yəni bu dünyada yemiş yetişirsə, yemək lazımdır. Gembol yemək lazımdır. Bacardığın qədər, yəni ifrat dərəcədə yox. Tutaq ki, əynimizə bir şey geyiniriksə, xoş gəlir, özümüzə rahatçılıq verir deyə, təbii ki, ətrafda ikrah yaratmırsa, söhbət yarı çılpaq paltardan gedir, yəni ətrafda ikrah yaratmırsa, özünə rahatçılıq versə, bax, elə geyimlər geyinməli, imkanımız varsa, yəni tez-tez geyimimizi təzələnməliyik, fərqli bir ampulada çıxış eləməliyik, xüsusən də ünsiyyət məsələlərində. Mən bəzən çox danışıram, amma valla o əsrin əvvəllərində də mütəfəkkirlər belə edir, biz onların yanında heç nə, heç onların dırnağı da deyilik, amma hər halda çox mütaliə eləmişəm, çox o insanlarla, təsəvvür edin ki, 30 ilə yaxındır insanları dinləyirəm, insanları araşdırıram, həm psixoloji cəhətdən, həm astroloji cəhətdən, vaxt ilə teatrda da işləmişəm, orada da insan obrazlarını öyrənmək məsələsi var, müsahibələr almışıq, siyasətin içindəyik, ictimai-siyasi sferada insanlarla danışırıq və hər halda bütün bu təcrübə, indi az yaşımız yoxdur, bütün bu təcrübə bizdə bir vadar edir ki, müəyyən qənaətlər yaradır və biz də onu sizlərlə bölüşürük. Doğru olanı hər halda bilirik və gedişatın hara gedəcəyini də bilirik, hansı yolda olanın hara qədər gedəcəyini düşünürük. Ona görə də bir siz içinizə rahatçılıq verən nə varsa, qoy sizin olsun, qoy sevdiklərinizin olsun. Allah bizi sevdiklərimizlə sınağa çəkməsin. Bir xəbər də deyim ki, tezliklə studiyalarımız dəyişəcək, fərqli studiyalarımız olacaq və yeni-yeni layihələrə başlayacaq. Düzdür, yaydır, müsahiblər tapmaq, fikir bölüşmək biraz çətindir, amma hər halda biz sizin üçün maraqlı nələrsə eləyəcəyik. Biraz o sənətli filmlərə başımız qarışıb, başqa şeylər. İndi hətta kitab da sifariş veriblər, amma kitabı açığı həvəsim sönüb, kitab hazırlamaq niyyətində deyiləm hələ ki. Elə mənim bilgisayarımda, kompüterimdə 4-5 kitab var. İkisi Avesta ilə bağlıdır, biri tamam başqa ədəbi-bədii üslubdadır, publisistik üslubdadır. Hələ ki onları saxlayıram, çünki oxuyan yoxdur hələ ki. Həm də kitab dükkanları, kitabxanalar qoy açılsın, ondan sonra rahat biz onu eləyə bilərik. Və keçək 28 iyun 2021-ci ilin proqnozlarına. Qoç bürcü. Ulduzlar ayın ən uğurlu, yəni iyun ayının ən uğurlu və maraqlı günlərindən birini yaşayacağınızı bəyan edir. Bir tərəfdən şəxsi işlərinizdə müsbət dönüş baş verəcək, digər tərəfdən isə perspektivli təklif alacaqsınız. Həftənin ilk günü belə müsbət yüklü proqnoz hər halda sizə stimul verə bilər. Buğa bürcü. Ruhunuzu bürüyən gərginliklə mübarizədə daxili rahatlığınızı bərpa edə biləcəksiniz. Ruhunuzu bürüyən gərginlik. Həm də siz çox təmkinlisiniz, özünüz deməsəz ətrafda sizin sirrləri bilən olmaz. Ən sevdiyim bürç videosunda da, kanalımızda var. Elə bunu əsas qabartmışam, buğa bürcü haqqında. Ona görə də o gərginlikdən özünüz bunu bərpa eləmək, o gərginliyi dəf eləmək üçün özünüz mübarizə aparmalısınız, canfəşanlıq eləməlisiniz, bunu da bacaracaqsınız. Təmkininiz olduğu qədər gücünüz də var. Bunun üçün maraqlı ünvanlarda olmağınız da vacibdir. Qlobal məsələləri məhz bu günə planlaşdırın, bu gün planlaşdırın. Əkizlər bürcü, uğurlu gün hesab etmək olar. Bəzən deyirlər uğurlu hesab etmək nədir? Çünki məsələn xırda məsələlər var ki, problemlidir, xırda para, amma ümumən baxsan deyirsən, ümumən yəni hesab eləmək olar. Xırda para iş həmişə var da, yəni problemsiz də həyat yoxdur. Amma xırda, o qədər xırdadır ki, yəni gözə dəymir, o belə deyək də gedir. Elə bil orta məktəbdə, mən bir dəfə tarixdən 1-4 almışdım,
yox, bir 3 almışdım. Dalınca dalmadan 4 dənə 5 almışdım, amma qorxurdum ki, rübliyə 9 sinif oxurdum deyəsən. Rübliyə gətirib 4 yazar, çünki 3-üm var. Yəni səhv bilmişdim. Mən tarixi sevirdim, indiyə qədər də oxuyuram, sevirəm, amma nəsə orada yadımdan çıxmışdı, unutmuşdum, yoxsa nəsə bir sələnkarlığım olmuşdu ya məsuliyyətsiz deyim. Məlum axırda dedi, yox, ilk aldığın 3-dür, sonra dalbadal səhvlərini düzəltmişsən. 3 dənə yoxsa 4 dənə də 5 almışdım, rübliyə 5 çıxartdı, çox sevindim. Bu da ona bənzər bir şeydir. Xırda bir problem, amma böyük yaxşıların içində o xırda görünmür o mənada. Demək, uğurlu gün hesab etmək olar. Ötən 10 gündə yığdığınız gərginlik xeyli səngiyəcək. Günün ikinci yarısında maraqlı görüş və qonaqlıqlarda iştirakınız da gözlənilir. Məğrur olun. Xərçəng bürcü. Bürcünüzün hakimiyyət kürsüsündə tam əyləşməsi, yəni artıq bir həftədir oturub, günəş xərçəng bürcündə tam oturub. Yəni o sərhəddən keçib, əkslər bürcünün sərhədinə keçib, tam artıq xərçəng bürcü idarə edir. Yəni hakimiyyət kürsüsündə tam əyləşməsi qarşınızda ciddi seçim qoyacaq. İndi konkret addım atmaq yox, yalnız götür qoy etmək lazımdır. Yəni qərar verməyə, bu gündən gedir söhbət, qərar verməyə tələsməyin. Hələ ki ölçüb biçin. Çünki çoxlu orada xırda problemlər çıxa bilər ki, o da həll eləməyəndə bəzən böyüyür, hətta maneə olur. Yeni əlaqələrə isə bu gün üçün hələ can atmayın. Həm də birinci gündür, 6 bazardan sonra adaptasiya olana qədər adamda bir gərginlik olur, bir o belə deyim, bədən artıq biraz tənbəlləşir, düşüncə biraz tənbəlləşir istirahətdən sonra. Ona görə birinci günə saxlamasanız yaxşıdır. Başqa vaxtda indi proqnozları gündəliyi izləsəz, izləyirsinizsə, yeni proqnozlarda nə vaxt bu şərait olacaq onu qeyd edəcəyik. Şir bürcü. Qarşınızda sürpriz dolu bir bazar ertəsi dayanıb. Odur ki, passivlik göstərməməli, bütün enerjinizi nəzərdə tutduğunuz planların həlli istiqamətinə yönəltməlisiniz. Axşam isə mübahisədən çəkinin. Çox unikal, qısa, konkret və günün uğurunu sizə çatdırırıq. Qalır onu icra eləmək. O da sizin məsuliyyətinizdədir. Qız bürcü. Planetlərin bürcünüzdəki müsbət düzümü bu təqvimin romantik tərzdə başa vuracağınıza dəlalət edəcək. Ən azı iki istiqamətdən sevindirici xəbər ala bilərsiniz. Saat 19:21 aralığı, yəni 7-9 aralığında isə ehtiyatlı olun, xüsusən də münasibətlər sistemində, yəni xırda bir mübahisədən böyük qalmaqal çıxa bilər o 2 saatda. Yəni, evdə olsanız daha yaxşı olar. Tərəzi bürcü, yalnız maliyyə məsələlərinin həllində uğur qazana bilərsiniz. Hansısa riskli hərəkət və ya yeni işə başlamaq isə o qədər də uğurlu deyil. Yəni, gün o gün deyil. Əgər pulla bağlı problem varsa, əsas ona can atın. Ailə üzvlərinizlə, dostlarınızla mübahisəyə yol verməyin. Əqrəb bürcü, sağlamlığınızla bağlı əmələ gəlmiş problemləriniz kifayət qədər azalacaq. Amma günün birinci yarısında daha çox istirahət etməlisiniz. Əslində, bugün həm də o planetar quruluş işinizin çox olacağını göstərir. İndi mümkün qədər istirahət eləməlisiniz də. Yəni, mümkündürsə, iş yoxdursa, amma iş də çoxdur sizdə. İstirahətə ehtiyacınız da görünür. Adamın belə pis çıxmasının yazığı gəlir ki, yəni işin gücün o gərgin vaxtında heç istirahət də onda alınmır. Oturursan, fikrin qalır işdə, o problemlərdə heç... Bədən güya istirahət edir, amma ruh narahatdır, düşüncələr, o enerji narahatdır ki, bəs o problemlər yığılır, əvvəl-axır onu həll eləməliyim. Ona görə də indi mən də qalmışam belə müəmmalı çərçivədə. Yəni, mümkündürsə, əgər doğrudan da kimisə işi yoxdur, hamının işi başından aşmır ki, ola bilər, əqrəb bürcündə elələri var ki, yəni istirahət edə bilər. Heç olmasa enerji yığın ki, sonraki prosesləri həll eləyə biləsiniz. Nardan sonra varlanma ehtimalınız da var. Oxatan bürcü, ilk həftənin ilk iş günü olsa da əsas vaxtınızı istirahətə həsr edin. Yeni əməkdaşlıq haqqındakı planlarınızı müvəffəqiyyətlə başa vurmaq istəyirsinizsə, yaxşı-yaxşı götür-qoy edin. Demək, burada daha çox fiziki işdən, işə gedib gəlməkdən daha çox düşünmək, ölçü götürmək
mərhələsinə qədəm qoymağınız haqqında xəbərdarlıq edir və bunun döhdəsindən layiqincə gəlmək lazımdır. Oğlaq bürcü. Təxminən saat 14-ə qədər, yəni günorta saat 2-yə qədər istirahət etməyiniz məsləhətdir. Onsuz da həmin ərəfədə hansısa ciddi bir iş görməyiniz çətin olacaq. Sonrakı müddətdə isə, yəni günorta 2-dən sonrakı müddətdə isə əksinə aktivliyinizi artırmalısınız ki, hədəflərinizə daha tez çatasınız. Bir də sizdə karmik astrologiyada göstərir ki, çox insandan şübhələnirsiniz, çox insan güya sizin haqqınızda nəsə mənfi filan belə şeylər ya plan qurur, ya cəhd eləyir, belə şeyləri atın qırağa, o düşüncə sizi məhv apara bilər. Yəni, heç kiminə şübhələnməyin, özünüzü inanın, başınızın üstündə Allahı hiss eləyin, öz iç potensialınıza uyğun müstəviyə düşün. Yəni, gücünüz çatmayan şeylərə də girişməyin ki, maniyələr olmasın. Su tökən bürcü. Axşam saatlarına qədər mənfi enerjili ayın bürcünüzdə olması səbəbindən, yəni axşam saatlarına qədər ay sizin bürcdədir, o səbəbdən ovqatınız müəyyən qədər aşağı ola bilər. Amma reallığa obyektiv qiymət verməklə çıxış yolu tapa bilərsiniz. İşə işləyirsinizsə, həmkarlarınızla, iş yoldaşlarınızla mülayim davranın. Ümumiyyətlə, ay sizin bürcdədir, üstəlik həftənin ilk günüdür, onda insan biraz passivləşir. Amma bir günlükdür. Axşam artıq balıqlar bürcünə keçəcək, gecə saatlarına yaxın. Yəni, axşamdan xeyli sonra balıqlar bürcünə keçəcək. Ayın zodiakda hərəkəti videomuz var, orada hər ay göstərdik. Ona görə də sadə bura qeyd eləməmişəm ki, oradan artıq bilə bilərsiniz. Hər ay veririk onu. Balıqlar bürcü. Səbəbsiz narahatçılığınızı dəf etmək üçün yeni mühitdə, yeni insanlar arasında olmağınız məsləhətdir. Bu səbəbdən qonaq getməyə hazırlaşın. Səhhətinizə də fikir verin. Səbəbsiz narahatçılıqda vaxtında yığılan o gərginliklərdən irəli gəlir. Bəzən o söz var, deyir ki, vedrənin daşması üçün sonuncu damcı, bircə damcı lazım olur ki, bir damcı da düşsün və vedrə daşsın. Bəzən biz o bir damcını ittiham edirik, amma vedrənin içinə yığılan damcıları nəzərə almırıq, minlərlə damcını. Ona görə də o bəzən səbəbsiz deyirik, amma vaxtında o içimizə yüklənən, çıxarda bilmədiyimiz və şuurumuzun, beynimizin unutduğu nəsnələr var. Bax, gərginlik verən bəzən odur. Bir də görsən, adam durduğu yerdə belə əslində hər şey qaydasında görünür, elə köks ötürür ki, deyirsən, sən olur, bu dünyanın ən ağır yükünü daşıyır da, o elə bir köks ötürür, elə bir ah çəkir ki, amma bəzən özə bilmir ki, mən bunu niyə elədim. Ona görə də ahdan, ufdan uzaq olasınız, nalədən uzaq olasınız, hər şey gözəl olsun, öz daxili sabitliyinizi qoruyun ki, ətrafınızda olan hər şey sizə gözəllik versin, enerji versin, sevgi versin. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.